Milletvekili Fazil Mustafa Nazirlər Kabineti yanında operativ qərargahı sərt tənqid edib. O, bir neçə vacib məsələni gündəmə gətirib və vəziyyəti qəlizləşdirən məqamları açıqlayıb. Stat. Bir neçə dəfə gündəmə gətirdim. Əhali əziyyət çəkir. Metronu açın. Toylara icazə verin. İdman zallarını açın. Əminəm ki, pandemiya rejiminin tələblərini insanlar pozmayacaq. Belə anlaşıldı ki, metro açılmayacaq, toylara da icazə verilməyəcək. İdman zalları da açılmayacaq. Əslində, bunlar çox sadə məsələlərdir. Ancaq mürəkkəbləşdirmənin səbəbi var. Bilirsiniz niyə? Operativ qərargah deyilən müfiq bir yerdə vətəndaşların durumunu, ölkədə gerçək vəziyyəti, insanların psixoloji sarsıntılarını anlayacaq dünya görüşünə və təcrübəyə sahib mütəxəssis sıxıntısı var. Heyvandarlıqla məşğul olan sahibkar təsərrüfatının genişləndirilməsi və heyvandarlığın inkişaf etdirilməsi üçün landşaft dizayneri ixtisasında xaricdən mütəxəssis dəvət edib ki, gəlib mümkün ixtisaslaşmış fəaliyyəti gerçəkləşdirsin. Xarici vətəndaşın gəliş-gedişinə isə operativ qərargah icazə verməlidir. Rəsmi qaydada operativ qərargaha icazə üçün müraciət edilib, lakin operativ qərargah pandemiya şəraiti olduğuna görə həmin mütəxəssisin gəlməsinə icazə verməyib. Ölkədə prezident sahibkarların çətin vəziyyətdə olduğunu nəzərə alıb, dövlət büdcəsindən onlara yardım edilməsi üçün göstəriş verir. Sahibkarlıq subyektlərinin yoxlanılmasının bir ildə irəliyə qadağan olunması barədə qanun layihəsini parlamentə göndərir. Buradakı məmursa iş adamına necə ziyan vurum? Vətəndaşın işini necə çətinləşdirim deyə ürəyi istədiyi kimi addım atır, deyə Fazil Mustafa bildirib.